Salam izleyiciler, ben hal-hazırda Şəkidəyəm, Şəkiyə gəlmişəm və Ver. bir Sen şəkildən kimdir? yol Hangi kitabı soruşacağım. okuyayım? Görək bizə necə cavab verir. Sen kimdir? Hangi Qardaş, bir kitabı? dənə zəhmət olmasa baxardın da. Qardaş, mən Marxala getmək istəyirəm, salam verik. Əlük salam. Necə gedə bilərəm, kömək edə Ben bilərsiniz? Qardaş, bizə da qalsam, ha bir yol görsə, ha bir yol nədə, düz geyişəm. Aha, bu yolu. Ayşə, ha bir yol, eylə geyişəm ha. Aha, kimi? Ayşə, qabağa quruq çıxacaq. Aha. Ha, quruqdan sola dönməyəsən ha. Sol. Sağda. Ayşe, çünkü sola yol yoktu. Sen canı yerim. Sağa dönürsen. Heyle düpme düşeceksen. Heyle de Marxala gelip çıkacaksın. Ha, Marxalın yolu orada. Bir de kardeş, eşmişim ki bu şekilde böyle eşeğiler zaten çoktu. Yaman basıp girdiler. Çok da eşek. Ha. Düz işe can oyum. Şekil o kadar eşek var. Çok değil. Sen şimdi gelme. Eşeğiler zaten can oyum.